Hər birinizi kanalımda salamlayıram. Bugün sizlerle güneş tortunun hazırlanmasını paylaşacağım. Həmçinin böyük bisküviti necə dekor etməyi, içinin kremi, hamısının reseptini aydın paylaşacağım. Bisküvitin reseptini paylaşmışam. Videoda yuxarısında linkini koyacağım. Oradan baxarsınız. Tortun ümumilikdə çəkisi 3 kilo 600 gram oldu. Və 2 korsan hazırlamışam. Kakaolu ve ağ korsan. Videonun əvvəlində gördüyünüz korslardan. Kremi hazırlamaq üçün deməli qaymaq əlavə etdim. 400 ml qaymağı, soyuq qaymağı ilk öncə 1-2 dəqiqə kimi köpürdənə qədər çalıram. Daha sonra isə qatlaşdırılmış süt və bişmiş qatlaşdırılmış süt əlavə edirəm və təbii ki vanil əlavə edirəm. Deməli bu ölçü üçün 400 ml qaymaq üçün 2 bulud qaşığı qatlaşdırılmış süt və 2 bulud qaşığı bişmiş qatlaşdırılmış süt istifadə etdim. Təbii ki, istifadə etdiyiniz markanın ölçüsündən, yəni şirinliyindən asılı olaraq dəyişə bilər ölçü. Ən yaxşı üsul kremi hazırlayarkən mütləq başqa bir qaşıqla dadına baxın. Şirinlik sizi qane edirsə yetərlidir. Əgər məsələn hazırladınız və qatlaşdırılmış südünüz yoxdur, şəkər pudrası əlavə edə bilərsiniz. Yəni şəkər pudrası çox gözəl edir. Hətta qaymaqla şəkər pudrası da istifadə edə bilərsiniz. Malakosuz. Bisküvitləri yəni iki yerə bölürəm, iki korca bölürəm. Çox rahatlıqla iki yerə böldüm. Dedim ki 9 yumurta idi. Yəni 13-14 yumurta ilə 3 yerə rahatlıqla bölmək olur. Sadəcə mən dedim tez bişsin, ona görə 2 dənə ayrı-ayrı bisküvit etdim. Həm də istəyirdim ki ortası kakaolu olsun. Yəni mən burada 4 korc yox, 3 korc istəyirdim. Bisküvitləri böldüm, hazırdır. İçərisi üçün qanaş hazırlamışam. Hər birinin reseptini videonun altına dəqiqliklə yazacağım. Siz ümumilikdə bisküvitinizi də hazırlayacaqsınız bu reseptlə. Kreminizi də içinə nə lazımdır? Yəni eyni ilə mənim tortum kimi bir tort hazırlayacaqsınız inşallah. Əgər videolarımı bura qədər izləmişsinizsə mütləq like edin, rəy yazın, rəylərinizi bol edin ki videolarım önə çıxsın. Çox sağ olun dəstəyiniz üçün. Deməli sirop ilə isladırıq. Mütləq sirop ilə islatmaq lazımdır. Əks halda bisküvit adamı boğur. Fərqi yoxdur, yumşaq olsun, bərk olsun bisküvit, mütləq siropla azca isladırıq. Mən tez bazar hazırlayıram. Yəni qatlaşdırılmış süt və sudan istifadə edirəm. Adi sütdən də istifadə etmək olar, amma yaxşıdır ki elə su və qatlaşdırılmış süt. Tez-tez danışıram, üzrlü sayın. Həqiqətən də montajlayıb vaxt tapıram montajlamağa. 1-5 dəqiqə vaxt tapan kimi tez telefonu əlimə götürüb montajlayıram ki video paylaşa bilim. Gördüyünüz kimi etap-etap hər birini əlavə edirəm. Qoz əlavə edə bilərsiniz. Mən elə damla şokolad əlavə etdim və qanaj əlavə etdim. Mütləq qanajın üstündən belə yayın. Əvvəlki videolarımda yaymırdım, amma sonradan özüm üstün edəndə gördüm ki, yəni spatula ilə üstündən yayanda çox qəşəng dadlar bir-birinə qarışır, o daha gözəl olur. Beləcə artıq mən demək olar ki, tortumu yığdım. Çox qəşəng, hündür, ağır bir tort oldu. Həqiqətən də gözəl oldu. Siz 4 korcu da istifadə edə bilərsiniz. Mən o bir korcu ev üçün saxladım. Gördüm ki, bu qədər mənə yetərli olacaq. Tortu qoydum soyuducuya. İndi isə krem şantini hazırlayıram üzəri üçün. Soyuducu ən az 2-3 saat qalmalıdır. Krem şantinin də miqdarını yazacağım videonun altında. Neçə qram istifadə etdiyimi və nə qədər su. Və burada sarı rəng var. Elə qarışdıramazdan öncə də sarı rəngə, yəni su əlavə etmişəm. Rəngə bir damcı su. Onu əlavə edəcəm bura. Su əlavə etməmiş heç vaxt rəng istifadə etməyin. Çünki onda rənglər topa-topa qalır. Və krem şantimi hazırlayıram. Sizlərə krem şanti haqqında da bir neçə ipuclar vermək istəyirəm. Çox suallar gəlir hədsiz ki, bizdə duru olur. İlk öncə onu deyim ki, krem şantini çalmağa başlayanda ilk dəqiqələrdə zaten hər kəsdə duru olur. Yəni ən az 2 dəqiqə, 3 dəqiqə qarışdırdıqdan sonra qatlaşır və ümumilikdə 5-7 dəqiqə krem şantini qarışdırmaq lazımdır. Krem şantinin ölçüsü belədir. 1 kilo krem şantiyə 1 kilo 700 su. Yəni bu da o deməkdir ki 100 qram krem şantiyə 170 ml, 150 ml su. Mən də həmişə ilk öncə biraz az su əlavə edirəm, sonra qıvamına baxıram. Baxın, krem şantinin qıvamı qatı olsa, yəni onu nə yaxşı yaymaq olmur üzəri üçün, nə də sonra çatlayır. Müəyyən bir qədər tərkibində yəni sululuq olmalıdır ki, o çatlamasın. Yəni buxarlandığın buxarlansın elə bil və qalanı da qalsın, ona görə üzəri çat vermir onda.
Yəni siz mən bu videoma baxın, krem şantinin kıvamı buradan bəllidir. Yəni üzərini sıvamaq üçün olan krem şanti qətiyyən qatı olmamalıdır. Nə də çox sulu olmamalıdır. Fikir verirsiniz necə səliqəli formada forması qalır. Yəni sulu olsaydı qalmazdı, qatı olsaydı belə edə bilməzdim. Düzün desəm çox tələsirdim, səhər tezdən etdim və bir saatin içində bitirməli idim deyə tez bazar etdim. Ona görə mən demirəm ki, ay super sıvadım, bundan da gözəl edə bilərdim. Sıvamaq sadəcə vaxt aparan bir şeydir. Bir tortun üstündə 10 dəqiqə işləyib sıvayarsız, nəticə bir başqa olar. 15 dəqiqə, 20 dəqiqə, yarım saat işləyib sıvayarsız, nəticə bir başqa olar. Yəni bunu sizə əminliklə deyirəm, bir ildən çoxdur ki, bu işlə məşğulam, yəni dalbadal sifariş götürən profesional demirəm, amma həmişə sifariş götürürəm bir ildir. Ona görə yəni sadəcə sıvamaq bacarıq tələb edir o heç, amma vaxt tələb edir. Gördüyünüz kimi sarı rəngdə etdim. Üzərindən belə uşaqların sayına uyğun çox çətin oldu bu mənə. Hər bir detalı indi sizə üçün izah eləyəcəm. Deməli, nə edirsiniz? Ortadan yumru götürməlisiniz və ölçüləri ilə götürməlisiniz ki, siz ora uşaqların adlarını yerləşdirə biləsiniz. İndi ola bilər ki, sizdə 15 uşaq olar sinifdə, 20 uşaq olar. Mən 22 yerə bölməli idim, 21 ya da 22 idi. Ona görə, yəni, düzün desəm, mənim üçün heç də asan da olmadı. Həm də ilk dəfə edilməsi, ikinci dəfə isə daha qəşəng edərəm inşallah. Bu formada hazırladım. İlk öncə fikrim vardı ki, sonradan adları yerləşdirəndən sonra qıraqların çərçivəyə alaram. Ulduz nasatkası ilə sonra gördüm ki, çox kremli olacaq. Bacardığım qədər də həm də az kremli etdim ki, bunu uşaqlar yeyəcəkdir. Yəni, yığış müəllimə aparırdı uşaqları gəzməyə. Ona görə maksimum dərəcədə az kremlə bəzəmişdim. Həm də elə bir yandan ona görə səliqəsiz alınmışdı biraz. Amma çox qəşəng oldu. Sonunda görünür, çox gözəl oldu. Valideynlər hamısı çox bəyəndi. İnşallah sizlər də hazırlayın uşaqlarınız üçün, məktəb uşaqları üçün. İnşallah hamı bəyənər. Bu formada adları da yerləşdirmişəm. Sonra isə bunların hamısını bir-bir yerləşdirirəm üzərinə. Təəssüf ki, video uzun olur deyə telefonumda yer olmadı. Ona görə hamısını çəkə bilmədim. Son görüntü axırı bu oldu. İnşallah bəyənərsiniz. Hələlik Allah'a əmanət olun.